Merkezi Qan Bankının Respublikanın 8 bölgəsində müvafiq şöbələri fəaliyyət göstərir. Bu şöbələrdən biri də Şəkidə yerləşir. İsmayıllı, Qəbələ, Oğuz, Şəki, Qax, Zakatala, Balkan rayonlarını əhatə edən şöbə, talsimiya və hemofiliya kimi xəstəliklərdən əziyyət çəkənlərə, eyni zamanda qana ehtiyacı olan digər şəxslərə xidmət edir. Bölməmizdə götürülmüş qanlar Mərkəzi Qan Bankının Şəki bölməsinə gətirilir. Yəni müvafiq idarə və müəssisələrdə qan aksiyaları keçirilir, briqadalar keçirilir. Burada ərdində olunan qanlar Mərkəzi Qan Bankının Şəki bölməsinə gətirilir. Bölməmizdə qanlar HIV, sifilis viruslarına yoxlanılır. Otağımız gördüyün kimi qan komponentlərinin saxlanma otağıdır. Bunlar xüsusi dondurucularıdır. Bu dondurucularda deməli plazmalar ehtiyat altında saxlanılır. -30 dərəcə temperaturda 24 aya qədər saxlanma müddətidir. Yəni bu ehtiyat altında saxlanılır və eyni zamanda bu xüsusi soyuculardır. 2-5 dərəcə Selsi temperaturda eritrosit kütlələri, yəni bu soyucuda saxlanılır və lazım olduqda hər hansı bizi əhatə edən regionlarda hansı xəstələrə ehtiyac olarsa qana belə formada istifadə olunur. Yay oldu, qış oldu, yəni eyni temperaturda plazmalar -30 dərəcəyə kimi temperatur saxlanılır. Eritrosit kütlələri +2-+5 dərəcə temperaturda saxlanılır. Otaq bizim qan tədarükü məntəqəsidir. Xüsusi sentrifuqa vasitəsilə götürülmüş qanlar bu sentrifuqada fırladılır və eritrosit kütləsi və bundan sonra plazma hissəsi bir-birindən ayrılaraq qan komponentlərinin saxlanması otağına verilir saxlanması üçün. Qadan çıxan qan preparatını biz sıxıcı aparata yerləşdiririk. Ondan sonra plazma massa hissəsinə ayırdıqdan sonra massa hissəsinə saqma əlavə olunur. Plazma hissəsi yenidən sentrifuqada artıq hissələr çıxardılır, hazır vəziyyətdə bazıya göndərilir. Bu otaq da bizim laboratoriya otağımızdır. Yəni bu otaqda da belə deyək, əgər hər hansı bir donor könüllü qan vermək üçün Mərkəzi Qan Bankının Şəki bölməsinə müraciət eləyərsə, yəni bu laboratoriyada ilk növbədə həmən donorun qanı yoxlanılır və onun hemoqlobini yoxlanılır. Əgər onun qan verməyə orqanizmi imkan verirsə və bundan sonra həmən xəstədən, həmən donordan qan alınır. Bu otaqda həm də deməli iyun ayının 1-dən verilmiş müvafiq sərəncama uyğun olaraq nikaha daxil olmaq istəyən cütlüklərin müayinəsi də aparılır. Yəni bu aparatlar vasitəsilə, hematoloji analizatorlar vasitəsilə nikaha daxil olmaq istəyən cütlüklərin talasemiya daşıyıcılığı yoxlanılır və eyni zamanda burada qan vermək istəyən xəstələrin, donorların hemoqanlarının analizi olunur və onların qanında hemoqlobin yoxlanılır. Digər bir otağımız transfuziya kabinetidir. Yəni bu kabinetdə də bizim ərazimizdə daxil olan, yəni əhatə edən ərazimizdə olan talasemiyalı xəstələrə qan transfuziya olunur. Eritrosit kütləsi bu kabinetdə transfuziya olunur. Göründüyü kimi bu otaqda transfuziya kabineti sayılır. Yəni burada bizə müraciət edən talasemiyalı xəstələrə qan transfuziya olunur. Yəni yenə də müraciət etmiş xəstələr həkimlər tərəfindən yoxlanılır və onların qanının faizi yoxlanılır. Bundan sonra neçə millilitr eritrosit kütləsi transfuziya olunmasa yenə qan komponentlərinin saxlanması otağına müraciət olunur və oradan xəstəyə lazım olan qruppadan eritrosit kütləsi verilir və xüsusi kreslolarda onlar uzandırılır. Yəni bu kreslo istənilən formaya gələ bilər, yəni uzanmış formaya, oturaq formada. Yəni burada həmin qanlar talasemiyalı xəstələrə transfuziya olunur. Yəni hər xəstəyə ayda elə xəstələrimiz olur ayda bir dəfə, elə xəstələrimiz var ayda iki dəfə qan transfuziya burada olunur və xüsusi filtrlər vasitəsilə, yəni
bizə talasemiya mərkəzindən xüsusi filtrlər verilir. Həmin filtrlər vasitəsilə həmin qanlar xəstələrə transfuziya edirik. Biz xəstələrə padbor qanlarından vura bilirik. Yəni bu onların qanlarını padbor edib vura bilirik və eyni zamanda biz elə xəstələrimiz var ki, onlara qanlara krossmatch qanlar vurulur. Göründüyü kimi mərkəzi qan bankının Şəki bölməsinin inzibati binası təzə remontdan çıxmışdı. Yəni iş şəraitimiz ürəyə çan formadadır. Bütün tibbi abadanlıqlarla, ləvazimatlarla tam formada təmin olunmuşdur. Və burada da bütün müraciət edən talasemiyalı xəstələrə və digər xəstələrə yüksək formada tibbi xidmətlər göstərilir, qan xidməti göstərilir. Xahiş edərdim, bütün hər bir kəsdən ki, onun sağlamlığı əlbəttə ki, imkan verirsə, yəni qan donoru olmağa, könüllü qan donoru olmağa dəvət edirik. Yəni gəlsinlər, qan versinlər və hər bir verilən qan, hər hansı bir insana transfuziya olunanda həyat bəxş etmək kimi belə bir səslənir. Yəni və bunun da həmin insanların da sayəsində biz bütün qana ehtiyacı olan xəstələri yüksək formada qanla təmin edə bilərik.